Milli Televiziya Radio Şurasının Real TV ilə bağlı qərarı ilə əlaqədar çoxlu zənglər, suallar gəlir. Bəzi saytların əməkdaşları qərarı tam oxumadıqlarından və ya oxuduqlarından düzgün nəticə çıxara bilmədiklərindən bunu Real TV-nin guya bağlandığı barədə yalan xəbərlər yayırlar. Bunu Real Təhlil İnformasiya Mərkəzi MMC-nin baş direktoru Mirşahin Ağayev Facebook səhifəsindəki paylaşımında deyib. Mirşahin Ağayev Milli Televiziya Radio Şurasının məlum qərarını xatırladaraq bildirib. Hazırda Real Təhlil İnformasiya Mərkəzi MMC-nin Ümumölkə Televiziya yayım üçün Milli Televiziya və Radio Şurası tərəfindən verilən 23 aprel 2019-cu il tarixli 197 qeydiyyat nömrəli lisenziya malik olduğunu. Bu lisenziyanın da bütün yerüstü kabel peyk operatorlarında yayımlanmaq hüququ verdiyini nəzərə alaraq Şura Real Təhlil İnformasiya Mərkəzi MMC-yə peyk yayımı üçün verdiyi 5 mart 2018-ci il tarixində 186 qeydiyyat nömrəli lisenziyanın ləğv olunması haqqında qərar çıxarmışdır. Yəni Real TV-yə 23 aprel 2019-cu il tarixində verilən lisenziya həm də peyk yayımı çün cəzədir. İki lisenziya PK yayım hissəsinə bir-birini təkrarladığı üçün onlardan daha müddətli olanı ləğv edilib. Bu isə o deməkdir ki, Real TV həm yerüstü yayımda, həm də PK yayımında fəaliyyətini davam etdirir.